65 yaşlı qadın ilk dəfə ana olub. Şəxsin 2 əkiz körpəsi dünyaya gəlib. Səhər saatlarında baş verən əməliyyat nəticəsində qadın görməsini itirib. Bu fikri Səhiyyə Televiziyası xəbərlərinin xüsusi eksperti cərrah oftalmoloq Leyda Kazımova bildirib. 65 yaşında xanım ilk dəfə ana olubdu. Əkiz körpələri həyata gəlibdi və səhər olub bu əməliyyat. Əməliyyatdan bir neçə saat sonra tamamilə görməsini itiribdi xanım. Kesariyə olubdu və daha öncə sonsuzluqdan əziyyət çəkibdi və nəticədə olaraq iki gözəl balası olubdu. Hətta zamanı, doğuş həftəsi, çəkisi belə normal olan körpələriydi. Danışdıqca bəzi cavablar artıq beynimdə formalaşırdı və sonra tordu qişasına baxanda bir də anladım ki, bu bir nevroloji amavroz buna deyirlər, psixoloji amavroz deyirlər. Qısa bir müddətdə insanın görməsi itir. Hər hansı bir müsbət və mənfi stres nəticəsində geri dönüşü olan deyirlər bunun. Görməsi bərpa olan bir körlükdür. Və bu xanımda da məhz buydu. Daha öncə ola bilər o yüksək təzyiqin bir nəticəsində qısa bir müddətli beyində qan sızmanın, beynin trofikası pozulur və qan sızma və qan dövranı normal funksiyasını yerinə yetirə bilmir deyə bu mərkəzlərə qan təchizatı pozulur. Qısa müddətdə xoş müjdə alacağımı bilirdim. Elə də oldu. Səhər saatlarında həkimlər zəng vurub pasientin gördüyünü bildirdi deyə oftalmoloq fikrini tamamlayıb.